Əlməaric Dərəcələr surəsi Mərhəmətli və rəhimli Allahın adı ilə İstəyən kimsə baş verəcək əzabı istədi. Bunu kafirlər üçün dilədi. O əzabın qarşısını alan tapılmayacaq. O dərəcələr sahibi olan Allahdandır. Mələklər və ruh ona doğru sayı 50 minlə bərabər bir gün ərzində qalxıllar. Sən təmkinlə səbr et. Doğrusu kəfirlər o əzabın uzaq olduğunu guman edirlər. Biz isə onun yaxın olduğunu görürük. O gün göy əridilmiş metal kimi olacaqdır. Dağlar da dilmiş yuna bənziyəcəklər. Dost dostunun halını xəbər almayacaq. Halbuki onlar bir-birini görəcəklər. Günahkar o günün əzabından qurtarmaq üçün fidiya vermək istəyər. Öz oğullarını, həyat yoldaşını və qardaşını ona sığınacaq vermiş nəslini və yer üzündə olanların hamısını təkü bu onu xilas etsin. Xeyr. Bu alovu şövlələnən oddur. Başın dərisini sıyırıb çıxaran bir od. O od çağırır haqqı arxa çevirəni, ondan üz döndərəni və mal-dövlət yığıb saxlayanı. Həqiqətən insan kəm hövsələ yaradılmışdır. Ona bir pislik toxunduqda özündən çıxır. Bir xeyir nəsib olduqda isə xəssislik edir. Namaz qılanlar istisnadır. O kəslər ki, namazlarını həmişə qılırlar. O kəslər ki, onların mallarında məlum bir haqq vardır. Dilənən və həya edib dilənməyən miskinlər üçün. O kəslər ki, haqq-əhsab gününü təsdiq edirlər. O kəslər ki, Rəbbinin əzabından qorxurlar. Axır Rəbbinin əzabı onlar üçün də təhlükəsiz deyil. O kəslər ki, tənasül üzvlərini zinadan qoruyurlar. Zövcələrindən və sahib olduqları cariyalardan başqa. Buna görə onlar əsla qınanmazlar. Bundan artıqını istəyənlər isə həddi aşanlardır. O kəslər ki, əmanəti danmır və əhdlərini pozmurlar. O kəslər ki, şahidliklərində mətindirlər. Bir də o kəslər ki, namazlarını dəqiqliklə qılırlar. Cənnət bağlarında hörmət göstəriləcək insanlar da elə onlar olacaqdır. Sənə doğru tələsən kafirlərə nə olub belə sağdan soldan dəstələrlə ətrafına yığışırlar. Deyəsən onların hamısı Nəyim cənnətinə bir tər girə biləcəklərini düşünürlər. Xeyr. Bu mümkün deyil. Biz onları bildikləri şeydən xalq etmişik. On biçirən məşriqlərin və məğriblərin Rəbbinə biz doğurdan da elə bir qüdrətə malikik ki, onları daha yaxşıları ilə əvəz edə bilərik. Bunda qarşımıza çıxa bilən tapılmaz. Vədə verilmiş günə çatana dək onlarla daha işin olmasın. Qoy boş-boş danışsınlar və əylənsinlər. O gün Məbudlarına ibadətə can atıllarmış kimi onlar qəbrlərdən çıxacaqlar. O gün onların bağışları yerə dikiləcək, özlərini də zillət bürüyəcəkdir. Budur onların xəbərdar edildikləri gün.